44 günlük vətən müharibəsinin ilk şəhidləri, şahinlər. İşğaldan azad edilən torpaqları havaya qalxaraq ilk görən qəhrəmanlar. Səmada vurulan qartallar. Qəhrəmanlar can verir yurdu yaşatmaq üçün. Layihəsi bu dəfə onlara, şəhid olan pilotlarımıza həsr olundu. Abbas Qasımov, Ramiz Qasımov və Xalid Gözəlova. Azərbaycan Hərbi Hava Qüvvələrinin şəhid pilotlarının geyimləri və şəxsi əşyalarının bir qismi ailə üzvləri tərəfindən artıq muzeyə bağışlanıb. Bu bortda xüsusən istifadə edilən əlcəyidir. Sonra kompasıdır, müəyyən bir şey paltarıdır. İnanırsınız, mən hər dəfə onun deməli bir sadə bir ucuz daraqlar var ya, belə sadə yumur. Onun maşında neçə qoyubsa, mən onu əlimi vura bilmirəm, ürəyim gəlmir. Saçın tükü də üstündə, elə nətər qoyub burada da durur. Baxmayaraq ki, o maşını mən gündəli idarə edirəm, yəni əlimi vurmuram ona. O mənim üçün bir necə deyə, bir əziz xatirə, bir necə deyə, bir şey durub orada. Paltarları iş geyimləri idi, şəxsi əşyaları, darağı, saatı, aldığı fəxir fərmanları idi, sonra medalları, yəni verə biləcək bizim üçün qiymətli nə qədər olmasa onları müzeyə belə vermək çox çətin də olsa, amma düşündüm ki, onun ən yaxşı yeri buradır, evdə bir neçə nəfər görür, amma müzeydə minlərlə, milyonlarla insan gəlib keçəcək, görəcək, tanıyacaq onu. Müzeyə vermişəm, onun geyimlərini vermişəm. Şəxsi əşyalarımı vermişəm, uçuş ləvazimatlarımı vermişəm. Orta məktəbdə oxuyarkən sərbəst güləşlə məşğul olub. O güləşdə qazandığı nailiyyətlərinə görə onun fəxri fərmanlarımı vermişəm, medallarımı vermişəm. Müzey əbədi bir yerdir. Yəni biz nə vaxtsa biz olmayacaq. Biz, məsələn, evdə onu o qədər, nə qədər biz yaşayırıq, məsələn, gələcək nəsillər, amma burada görməyə yaxşı olar. Yurdu yaşatmaq üçün canlarından keçən qəhrəmanların hər birinin xatirəsi əziz tutulur. Layihə çərçivəsində artıq 5-ci tədbir keçirilir. Hər tədbirdə isə şəhidlərin şərəflə əyinlərində taşıdıqları hərbi geyimləri, istifadə etdikləri əşyaları nümayiş etdirilir. Bu layihənin həyata keçirilməsində də əsas məqsədimiz ondan ibarətdir ki, Cənab Prezidentin imzaladığı sərəncama, yəni Zəfər Muzeyinin yaradılması ilə bağlı imzaladığı sərəncama uyğun olaraq o muzeyin fondlarının komplektləşdirilməsi məqsədi ilə şəhid ailələrimizdən, qazilərimizdən şəxsi əşyalarının İstiqlal Muzeyinə